Evde kal. Tök tüfeğini yapıştır anama çömeci. Evde kalak. Koronavirüsle birlikte galip gerek. Yaşlıların kaygısına kalak. Evde kalak. Hastalığa birlikte galip gerek. Sağlam olak. Evde kalak, xilas olaq. Çamadanınızı qorumaq istəyirsinizsə, evdə qalmalısınız. Biz sizin üçün çalışdıq, işdə qaldıq. Siz də bizə kömək etmək istəyirsinizsə, evdə qalmalısınız. Şəxsi hijyena qaydalarına əməl etməlisiniz. Evdə qalın, sağlam qalın. Ruhdan düşmək. Biz birlikdə gücüyük, dostlar. Evdə qal, musiqidən qalma.